Ağdaş rayon polis şöbəsinin əməkdaşlar tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsi, satışı və kultivasiyası ilə mübarizə tədbirləri davam etdirilir. Polislər tərəvəz sayəsində narkotik yetişdirən iki qardaşı yaxalayıblar. Ağdaş rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayon sakini 56 yaşlı Tofiq Məmmədov şübhəli şəxs qismində saxlanılıb. Onun yaşadığı evin həyətiyanı sahəsində olan xiyar istixanasında aqrotexniki qaydada qulluq edilmiş ümumi çəkisi 12 kilogram, uzunluğu 53 santimetrdən 2,15 metrə dək olan 13 ədəd çətənə kol aşkar edilərək götürüldü. Əkin sulayan vaxtı suyla gəldi, mən də götürdüm əkdim qırağa. Sonra da əkin sulandıqca bu da sulandı. Valla bilirdim, şeytan əməli, əməlimə də çox-çox peşmançılıq çəkirəm. Elə ona görə də yəni, heç üzüm gəlmir danışmağa da yəni. Polis əməkdaşları Tofiq Məmmədovun qardaşı rayonun Malay kənd sakini. 60 yaşlı Tacəddin Məmmədovun yaşadığı evin həyətindəki paxla əkini sahəsində baxış keçiriblər. Oradan xüsusi aqrotexniki qaydada qulluq edilərək yetişdirilən və çəkisi 2 kilogram, uzunluğu 1 metr olan 4 ədəd narkotik tərkibli çətənə kol aşkar edilərək götürülüb. Tofiq Məmmədov narkotik yetişdirdiyinə görə əvvəllərdə məhkumluq həyatı yaşayıb. Faktla bağlı Ağdaş rayon polis şöbəsinin təhqiqat qrupu tərəfindən araşdırma aparılır.